Rüstəm. Deyirəm, kaş Allahın altında sənin də bir ailə uşağın olardı. Vallahi hərdən belə baxıram. Allah elələrinə ailə uşaq nəsib eləyir ki, lap belə məhəttəl qalıram. Nə deyim? Nə ailə, nə uşaq. Nə danışsan, Emrah? Heyf deyil, subaylıq. Sənə axtaran yox, itirən yox. Nə vaxt sən gəlirsən, nə vaxt sən gedirsən. Qısqanan yox. Subaylıq sultanlıqdır, Murad. Sultanlıq. Üstəm, mən ölüm gözümün içində bax. Düzündür. Özün öz dediklərinə inanırsan. Belə də, qismən. Xatın da. Bax, səninki belələr olsun. Pulu, paranı da bunlara xərclə. Ailə uşağı neynirsən ki? Cavab ver də, bəlkə vacib bir işi var. Yaxşı da oraq. Sənsən də. Alo. Salam işte. Yaşamın xeyir. Necəsən? Bilirəm, bayaq çox pis elədim. Biraz hirslənmişdim. Sonra sən gedəndən sonra başa düşdüm ki, səhv eləmişəm. Əgər doğrudan da səhvini başa düşmüsənsə, bu yaxşıdır. Bilirəm. Düşdüm. Yaxşıdır. Bugün gələcəksən bura. Yaxşı, yaxşı. Bağ evimdəyim. Yaxşı. Gəl. Gözləyəcəm. Yaxşı. Səni yaxşı tanıyıram, Rüstəm. Yanıma qaça-qaça gələcəksən. Amma sən, gəncliyindən bu yana səni dəli kimi sevən xatunu tanımadım. Bugünkü görüşdən çox şeylər məlum olacaq. Rüstəm. Sən o zaman sağ qala bilərsən ki, şirkətin rəhbəri mən olum. Nə deyirdin? Can nazar deyir, nə deyəcək? Deyir, peşman olmuşam, səhvimi başa düşmüşəm. Nə biləm? Sən də telefonda onun peşman olduğuna inanmadın. Onda gərək belə eləyəsən. Mütləq gərək gedəsən evinə, canlı-canlı görüb, söhbət edib, hər şeyi başa salasın. Nə ev? Ev mənli deyil. Nəysə, daha gecdir. Getsək yaxşıdır. Yenə oteldə qalacaqsan. Hə. Oteldə rahat oran, Murad. İnşallah bu gecə daha rahat yer taparsan. İbnəliyinə qalmışsan. Yaxşı. Əvvəlcə məni evə apar, sonra hara istəyirsən çıx gedir. Moskvada işlərimiz pis getmir, yaxşı gəlirdi. Amma yenə darıxırdım. Hələ biz də darıxırdıq, yaxşı elədin, gəldin. Sağ olsun, Rüstəm müəllim, elə buradakı şirkəti ki, mənə həvalə edib. Çox sağ olsun. Hə, yaxşı adam görürsün. Çox, çox, çox yaxşı adam. Qəşəng hava var, bəlkə bir əyləşik. Hə, yaxşı olar. Həyatım, dənizə bax. Qızlandı. Batarist gül oğlan budur. Deyirəm ona bax, balaca uşaq idi, illər nə tez gəlib keçir. Düzdür canım, düzdür. İllər tez gəlib keçir. Ay,
Maşallah. Gel gidelim bizi görüp utanmasınlar. Sən uş olsun. Gözlə bir yerə çıxa. Abala, hara gedirsiniz? Yeməyinizi yiyin. Yox, yana gezişirəm, imtihanım var. Öyle şey olar. Ata, bugün sənin iki iş günündür, təbrik edirəm, uğurlar sənə. Sağ olun. Gəlin, yemək yiyin. Onlara şey yoxdur. Onlar işlərini bizdən yaxşı bilirlər. Həmişə belə eləyirlər da. Mən də yavaş-yavaş durum. Sən hara gedirsən? Otur. Nə olub? Nəsə olmalıdır. Birəm, biraz tək qala. Bugün işə yetmirsən. Gidəcəm. Saat 9-da xəstələrim məni gözləyir. Getdi. Xəstələr nə gözlədirsən ki? Gidərəm, narahat olma. Sən tək qal. Ofsundamsan ki, səndən inciyə də bilmirəm. Salam Gül.
Hansı qərardan danışırsan? Hansı qərar, hə? Hansı qərar vermişəm? Həsrəti mənim yerimə direktor təyin eləməyi deyirəm. Əvvəla, mən həsrəti sənin yer və təyin eləməmişəm. Həsrəti şirkətə direktor təyin eləmişəm. Bir də ki, sən müvəqqət olaraq şirkəti idarə eləyirdin. Mən də elə onu deyirəm də. Yəqin pis idarə eləmişəm ki, həsrəti mənim yerimə direktor təyin eləmişəm. Mən sənin işindən həmişə razı olmuşam. Bir də ki, mənə sağ ol denən ki, səni bu böyüklükdə yükdən azad elədim. Vəssalam. Sən özün yaxşı bilirsən ki, mən heç bir çətinlikdən qorxmuram. Rəhbəri elədiyim bir şirkətdə sıradan bir işçi olmaq sıxar məni. Bu şirkətin direktoru mən təyin elə. Mən olmalıyam. Deyəsən, söhbət uzandı. Hə? Mən qərarımı vermişəm. Şirkətin direktoru Həsrət olacaq. Sənsə şöbə müdürüsən. Başa düşdün? Söhbət bağlandı. Bu dünyada 5 kaprizli adam varsa, onun biri mənə. Bəsdir də. Bəlkə də elə biricisi mənə. O qızın danışığında, oturuşunda, duruşunda, nə bilim, rəftarında mən nəsə bir şey hiss eləsəydim, heç vaxt bu işə qol qoymazdım. Özündə yaxşı bilirsən, axı ağzımız bir dəfə də yanıb. Mən gördüm ki, o çox ağıllı, tərbiyəli bir qızdır. Ay parçası kimi bir qızdır. Əsl bu evə gəlin ola biləcək bir qızdır. Həm də ki, Elzanı da neçə illərdir tanıyıram. Düzdür, Elza nə deyib yox deyəcəkdi. Minnət olsun. Həm də ki, razı olmasaydı, heç səni də görmək istəməzdi. O niyə mən görmək istəyir ki? Necə yəni? Görmək istəyir də. Onunla belə danışdıq ki, gün orta mən bir də gedəcəm ora. Da qızı bir bəhanə ilə gətizdirəcək ora. Sən də mənə aparacaqsan, orada da qızı görəcəksən. Vəssalam. Hə? Nə deyirsən? O, qardaş deyir. Qız? Hə? Xalangilin binası ilə üzbəyüz bir şirkət var, Edayan. Hə? Talisman şirkəti. Hə, hə. Orada işləyir, rəssam dizaynırdı. Tanıram onu. Nə deyirsən? Deyirəm, nə deyirsən? Yaxşı. Razıyam. Lap yaxşı. Bir şərtlə. Olmaz da sənin bu şərtlərinə. Nə şərtdir o elə? Çıxan kimi xəbər elə.
Yaxşı. Alo, sabah xeyir. Hə, mən şirkətdəyəm, elini çatdım. Bəli, bəli. Siz nə vaxt gəlirsiniz? Hə. 11-də? Olsun, olsun. Onda 11-də. Sizi gözləyək, 11-də başlayaq. Lap yaxşı, lap yaxşı. Oldu, oldu. Oldu üstəməli. İndi yaxınlaşaram. Yaxşı, yaxşı. Elə Xatun xanım özü də gəldi, hə. Sağ olun, Rüstəm. Oldu Rüstəm əlim, sağ olun. Sağ olun, bir daha. Sağ olun, başım. Rüstəm əlimə danışıram. Hə, nə dedin? Deyir, oteldən çıxmışam, şəhərdə bir balaz işim var, onları görüb qayıdıram. Laf yaxşı. İclası dedim, dedi, saat 11-ə təyin edin, özüm gəlib çatacağım 11-ə. Laf yaxşı, iclasda özünün iştək eləməyi laf gözəl. Mən də elə fikirləşirəm ki, özü olsa daha yaxşı olar. Dürdanə, əzizim, bura gəl. Tanış ol, bu bizim təzə rəhbərimiz Həsrət müəllimdir. Laf yaxşı, xoş gəlmişsiniz, xeyirli olsun. Çox sağ ol, xoşunuz olsun, sağ olun. Dürdanə, işçilərə de, saat 11-də Rüstəm müəllimin otağında olsunlar. Özü gəlcək olsa, eşitdin? Oldu, baş üstə Xatun xan. Bu da sizin otağınız. Yəqin icrasa qədər bir bağlaca öz zövqünüzə uyğun dəyişiklik etmək istəyərsiniz. Bir baxın, çox sağ ol. Bax, şərtimiz şərtdir. İçəri girəndə telefonu söndürmə. Əgər sən telefonu söndürsən, daha mənim evlənmək söhbətim batdı, bitdi. Anlaşdıq? Baş üstə Davud bəy. Söndürməyəcəm, açıq olacaq, özün hər şeyi işləyəcəksən. Sən dediyin yaxşı fikirdir. Amma qarşı tərəf etibarlı ağzı bütə olmalıdır. Mütləq. Mütləq ağzı bütöv adam olmalıdır. Mən də elə fikirləşirəm. Mənim belə adamım yoxdur. Tapa bilirsən sən də. Əslində elə bir adam var. Amma bilmirəm də, o bu işə razılıq verər ya, yox. Mən inanmıram ki, sən o adamı razı sala bilməyəsən. Bir baxım da, sınayım özümü. Nə qədər ki şəhərdədir, yıxın bir ona. Yaxşı, mən də gedim təzə müdürə. Xoş gəldin, dil ucu da olsa. Sənin kimi beş hissətli adam Həsrətin əlini öpməsə, təəccüblənərəm. Alo. Alo. Salam Nazim. Salam, salam Qatun. Sən buradasan hələ? Hə, hələ ki Bakıdayım. Sənin işin var. Nə iş elə vacibdir? Hə, vacibdir. Həyatım demək olar ki, səndən asılıdır. O günkü söhbəsi dedim axı, bu qədər şişirdim mən. Yo, niyə şişirdirəm ki? Cərdəsən indi? Mən işdəyim. Hə, lap yaxşı. Onda belə elə də, mən işdən çıxanda həm gəl məni götür, həm də bir yerdə, rahat yerdə oturaq söhbət edək. Yaxşı, gəlirəm. Yaxşı, sağ ol. Hələ deyəm.
Gəl. Salam Həsrət müəllim. Salam. Xoş gördük. Xoş günün olsun. Gəldim sizi yeni işiniz münasibətilə təbrik edim. Çox sağ olun. Təşəkkür edirəm diqqətinizə görə. Sağ olun. Səhv eləmirəmsə adınız Mehdi müəllim oldu. Bəli, Mehdi müəllim. Çox sağ olun, Mehdi müəllim. Diqqətinizə görə çox sağ olun. Sağ olasınız. Mən də Rüstəm müəllim də sizdən çox razıyıq. Bu şirkətin bütün yükü demək olar ki, sizlərin üzərindədir. Sağ olasınız Həsrət müəllim. İnşallah Allahın izni ilə bugünə qədər qazandığımız güvən və etibarı axıra qədər qoruyub saxlayarıq. Mənim buna zərrə qədər şübhəm yoxdur. Çünki biz sizə dediyim kimi çox güvənirik. İnşallah güvənimizdə yanılmarıq. Biz çalışarıq, Həsrət müəllim. Vaxtınızı da çox almayayım. Əgər məsləhət bilmiş olsanız, iclasdan sonra işlər barəsində ətraflı müzakirə edək. Danışaq, mən də elə bu barədə sizə demək istəyirdim ki, iclasdan sonra yığışıb bir söhbət eləyək. Götür-qoy eləyək, gələcək planlarımızdan danışaq. Bir-birimizə yəqin ki, bir suallarımız olacaq. Yaxşı, Həsrət müəllim. Mən getdim. Sağ olun. Yaxşı yox. Ki, o bütün vasitələrdən istifadə edəcək, bizim filial bu rəqabətdə davam gətirəcək. Təbii ki, sizlərlə bir yerdə. Ona görə də belə hesab elədim və bu qərarı qəbul elədim. Əgər sözünüz, sualınız varsa, buyurun. Yoxdursa, gedə bilərsiniz. Siz qalın. Əvvəl onu deyim ki, mənim vaxtım yoxdur, mən bu gecə Moskvaya qayıdacağım. Və burada filialın bütün işləri sizin ikinizin üzərində düşəcək. Narahat olma. Narahat olma deyəndə narahat deyiləm, çünki hər halda xatun buradadır və xatun kifayət qədər bu işi bilir. Əminəm ki, siz əl-ələ verib bu işin öhdəsindən gələcəksiniz. İnşallah. İnşallah. Elşan, salam. Salam. Necəsən? Salam, yaxşı. Bayaqdan istədə gəzirəm.
Ciyarım da yanım. Mənə bir bakal pivə ver, pulunu verərəm. Qardaş, keçən dəfə ki borcu ver, verdim də pivəni. Hələ 20 manat verdim, 5 manat da borcu qaldım. 10 manat da getdim təzədən pivə içdim. Axırı 20 manat verdim də sənə mən. Verdin, 5 manat qaldı. Sonra 10 manatı da pivə içdim. Qardaş, sənə görə müdür mənə danlayır. Mən niyə zibili salırsan? Borcu ver, pivəni götür, iç get. Yaxşı işlə, yaxşı. Çıx get qardaş, sən Allah, mənə ziblə salma. Çıx, çıx get. Yaxşı iş. Qaqaş. Ha. Sən bir dəqiqə olar. Eşidirəm. Əyləş. Əyləş, əyləş. Adım Nicatdır. Bu da dostumdur, Altay. Nə adın nədir? Mənim adım Turaldır. Tural. Yaxşı iş olmasa da, bayaq özümüzdən ixtiyarsız barmenlə söhbət veçdik. Narahat olma, sən də bizim qardaşımızsan. İç, iç. Deyəsən, işləmirsən. Hə, işləmirəm. Bura bax, istəsən bizdən işləyə bilərsən. Nə qədər istəsən, pul qazanacaqsın. Amma... Nə amma? Gərək ağzı bütöv olasan. Mən nə iş görməliyəm? Dar qursaq olma. Bizə güvənsən, hər şey yaxşı olacaq. Bir nəfər var. Gələk birinci sən onun yanına aparaq. O sənə baxsın. Əgər o səni bəyənsə, 3-4 gün bizdən fırlanarsan, ondan sonra hər şey sənə aydın olacaq. Pulun olandan sonra da bu kafenin qapısını təpiyinə açacaqsan. Sənə buradan qovanıb barmen var, ha? Ovcunun içində gəzdirəcək. O, bir nəfərlə nə vaxt görüşə bilərik? Sən tələsmə. Əvvəlcə bizə nömrəni ver. Biz o bir nəfərlə danışaq. Əgər razılaşsa, onda biz səni zəng eləyib çağırarıq. Bura bax. Birdən fikirləşərsən ki, bunlar mənə niyə belə yaxşılıq edirlər? Sadəcə olaraq o barmenin səni alçaltmağı bir insan kimi bizə çox pis təsir elədi. İndi özün bil. İstəyirsən razılaş, istəmirsən razılaşma. Təxmin edin. Alo. Hə, təxmin edin. Biz kafedəyik. Hara? Hə, yaxşı, bu dəqiqə çıxırım. Dur, getməliyik. Sən get. Mən Turalla biraz təklikdə danışım. Yaxşı, yaxşı. Xəbər qızım, gəl daşı tök ətəyindən. Razı ol bu işə. Yaxşı ailədir, tərbiyəli. Nənə, istəmirəm, məcburdum. İstəmirəm də, istəmirəm.
müsbət bir nəticə ala bilək. Onu deyim ki, həyat yoldaşınız da mütləq müayinə olunmalıdır. Mütləq yoldaşımı da gətirərəm. Doktor qurban olum, heç ümid yeri yoxdur mu? Açığını desək, heç bir ümid yeri görmürəm. Amma son sözü yoldaşınız da müayinə olunmadan sonra deyə bilərik. Bəli, ondan sonra. Doktor, qurban olum sizə. Yalvarıram. Əgər sonda məlum olsa ki, mənim heç vaxt uşağım olmayacaq, xahiş edirəm, bu xəbəri mənim yoldaşıma deməyin. Allah eləməsin. Əgər uşağınız olmayacaqsa, bunu yoldaşınızdan gizlətməyə nə mənası var? Gec-tez həqiqət üzə çıxacaq. Əgər o bunu bilsə, bizim ailəmiz dağılacaq. Ondan sonra biz bir yerdə yaşaya bilmərik. Yalvarıram, doktor. Bu xəbəri yoldaşıma deməyin. Əvvəla biz hələ son fikrimizi söyləməmişik. Ümid edirəm ki, Allahın izni ilə hər şey yaxşı olacaq. Yox, əgər olmazsa, onda siz dediyiniz kimi eləyərik. Yoldaşınız bilməz. Amma yenə də tələsməyək. Sabah yoldaşınızla birlikdə gəlin, müayinə edək, görək nə olur. Çox sağ olun, doktor. Heç bilmirəm sabah qədər necə üzəcəm. Özünüzü bu qədər üzməyin. Hər şey Allahın əlindədir. Özünüzü ələ alın. Sağ olun. Alo? Yox, hər şey yaxşıdır. Həkim deyir ki, hər şey qaydasındadır. Sadəcə olaraq sən də gərək gələsən, müayinə olmasan. Sənin işin var. Sabah imkan olsa icazə al işdən, yaxşı? Bir yerdə gərək. Yox, mənim heç bir işim yoxdur, bazara dəyib evə gedəcəm. Evdə danışarıq. Hələlik. Gəl, sən də qalxaq evə, bir tikə çörək ye. Həm də sözüm var sənə. Mənim acılığım yoxdur. Axşam gələndə deyərsən sözünü. Bir şey fikirləşdin. Sənin dediyin bu iş yaxşı iş deyil. Mən səni başa düşürəm. Təhqir olunmusan. Amma bu qədər namərdcə intiqam almaq olmaz. Namərdcəsinə? Bəs onun mənə elədiyi namərdcəsinə deyil. Nədir bəs? Tamam, başımı xarab elədi. Başın xarab nə olur ki? Sənə bu cür gözəl təklif demişəm. Həm də burada sənin itirəcəyin heç nə yoxdur. Əksinə qazancın var. Qazanc? Qazancı da gərək kişi kimi qazanasan. Ta ki, belə yox. Axı, niyə başqa cür intiqam almaq istəyir? Başqa nə cür? Məsələn? Nə bilim, bu işləri qadınlar daha yaxşı bilir. Ay, sağ ol. Qadınlar yaxşı bildiyinə görə, elə mən ən yaxşısını seçmişəm. Mən bunu
eləyə bilmərəm. Sən indi əsəbi başla qərar vermirsən. Mən əminəm ki, bir neçə gün keçsin, elədiklərində peşman olacaqsan. Bu həyatda mənim ən güvəndiyim adam sənsən. Sən də məni belə sındırandan sonra. Mən sənin yanıma nə ümidlə gəlmişdim. Yaxşı, öz məla. Cəmaat bizə baxır. Heç kim gözümdə deyil. Yaxşı. Dedim axı, cəmaat bizə baxır. Ayıbdır. Məni burada tək başıma qoyub hara gedirsən? Elə bir təklif eləmişsən ki, çaş baş qalmışam. Mənə vaxt ver. Fikirləşim, sənə bir söz deyərim. Bu cür gözəl təklifə nə fikirləşirsən? Yaxşı. Sən onda axşama qədər fikirləş. Mən bağ evimdə olacam. Qərarımı orada mənə deyərsən. Oldu. Bu cür addım səni uçuruma aparır. Mən onsuz da uçurumun dibindəyim. Məni təkcə oradan sən çıxardın.